Salam olsun əziz və böyük Türk millətim. Salam olsun Mustafa bəy sizə, salam olsun MGTV izləyicilərimizə və bütün xalqımıza. Demək bu günləri bölgədə baş verən geosiyasi oyunlar, əsas da İran, Amerika, İsrail savaşı qarşıda gözlənilir. Bunu bir də məndən eşidin. Araşdırdığım araşdırmalara görə bildiyiniz kimi bu günlərdə Hürmüz boğazı tərəfdə Rusiya, Çin, İran hərbi təlimləri keçirirlər. Bu da nə deməkdir? Bu saldırının qarşısını almaq üçün, zamanı uzatmaq üçündür. Və Amerika Birləşmiş Dövlətləri İran ətrafına 50 mindən çox ordu yığıb, bütün S-minuslərini və gəmilərini, hərbi gəmilərini Sakit Okeanından da hamısını dağıtıb çəkib gətirmişdi ora, Lincoln'də. Tabii mən bunları bir-bir adlarla çəkmirəm. Əsas konumuza keçirəm. İran saldırısının qarşıda gələn 48 saat ərzində ən böyük təhlükəli vaxtlardır. Və bu günlərdə Amerika Birləşmiş Dövlətlərində Epstein olaylarının birdən-birə partlaması, Amerika elitasının və Avropa elitasının çirkin üzlərin açılması, bunun bir üzünün Epstein olaylarının Türkiyədə sıçraması, hətta digər ölkələrə də sıçraması baş verir. Bunu edən İsrail Mossad istihbarat örgütüdür. Və bu saldırı İrana saldırmağın arxasında da duran bildiyiniz kimi İsraildir. Çünki Trump istəsə də istəməsə də İsrail bunu məcbur edəcəkdir. İrana saldırsınlar. İran da buna hazırlaşmış. İranın nükleer silah üretimi yerin altındadır və yeraltı dərinliklərdə ancaq bunu dağıtmaq üçün taktiki nükleer silahından istifadə olunmalıdır. Bu da başqa bir cinayətdir, hərbi cinayətdir. Buna getmək. Və əgər Amerika Birləşmiş Dövlətləri bu yaxın günlərdə İrana saldırarsa və saldırının etkisi çox böyük olacaq və bölgə böyük təhlükələrdə, yəni böyük qana bulana bilər, xaosa gətirə bilər və İrana da dəstək edən Rusiya, Çin, çünki Rusiya ilə Çin də dəqiq bilir ki, İran düşərsə sıra ya Çin ya Rusiyadadır. Çin 100%, çünki Çinin ekonomikasının 70%, 80% enerji qaynaqları İrandan gəlir. Artıq Venezuela düşdü. İran da düşərsə də Çinin ekonomikası darmadağın olur. Bu da Çinin gələcəkdə parçalanmasına gedə bilər. Və buna görə Çin var gücüyle İranı dəstəkləyir. Rusiya da onu kimi. Hər gün təyyarələr, yardımlar gedir. Silah yardımları, hava savunma sistemləri və başqa. Və bunu da nəzərə alsaq, İran artıq uran üretiminin 400 kilodan çoxunun 60%'dən çox üretmişdi. Bu da o deməkdir ki, 70-80 nükleer balistik silahların hazır olması deməkdir. Və bu saldırıda mən öncədən demişdim, bu saldırı baş verərsə, İsrail kimi, dövlət kimi yox olması masa üstündədir. Yəni təhlükəsi böyükdür. Və onun kimi əgər Amerika və yaxud İsrail bu savaşı kaybedersə, yəni uduzarsa, bu bütün dünyada bunların elitası sönür və dünya hegemonluğu dayandırılır. Ona görə də buna yol verməmək üçün nəyin bahasına olsun, sonunda taktiki nüvə silahı istifadə edəcəklər. Yəni həm İsrail, həm Amerika. Bu da nə deməkdir? Bu da bölgədə insanların 100 mindən insanın qətliamı və Kaşqın, Köşkün, mültəcilərin şimal bölgəsinə çəkilməsi və Cənubi Qafqaz, Şimal Qafqaz demək olar ki, xaosa sürüklənməsi Türkiyəmizin sınırlarında olduğu kimi Türkiyəmizdə də böyük xaosa gətirə bilər bu. Çünki böyük təhlükələrdir. Bunun üçün Türkiyə Cümhuriyyətimiz, Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan, Dışişleri Bakanı Hakan Fidan arabuluculuk edərək İran Cumhurbaşkanı Pezeşkiyanla Trump arasında görüşlər keçirilir və danışıqlar gedir. Amerikanın dediklərindən Fars molla rejimi heç sonra razılaşmır.
və əgər bu son saatlarda razılıq əmələ gəlmərsə də saldırı qaçılmazdır. Və bundan başqa Epstein olaylarını örtbasdır etmək üçün, elitanın kirli sifətini örtbasdır etmək üçün İrana saldırmaqları məcburdular. Və bundan başqa Avropada İtaliya, həm də İtaliya Başbakanı Meloni bildiğiniz kimi Trump'ın en güçlü ittifakçısıdır, köməkçisidir, yardımcısıdır İtaliya. Avropada, Avropa Birliği'nde. Ve ayın 6'sında kış olimpiya oyunları başlıyor İtalya'da. Eğer bu saldırı indi baş verərsə, İtalya'daki kış olimpiya oyunları milyonlarla ziyana gedir. Qarşıda gələn yaz aylarında, iyun aylarında Amerika'da 2026 yılın dünya çempionatı, futbol üzrə dünya çempionatı keçirilir. Bu da İran'a saldırırlarsa da Avropa ve Asya ülkelerinin bu dünya çempionatını boykot etmesi gelir. Bu da milyardlarla Amerika devletinin ziyanına işləyir. Bu da Trump'ın ticaretçi, biznesmen olduğunu nəzərə alaraq heç cürə xeyir etmir. Ancaq baxın, bu hərbi təlimlər Çin, Rusya, İran hərbi təlimləri Hürmüz boğazında. Hürmüz boğazı saldırıda bağlanırsa da petrolun bir barelin qiyməti 800 dollara qalxa bilər. Bu da həm logistikanı, həm dünya ticarət ekonomikasını, balansını dəyişəcəkdir. Və bu gələcəkdə çox çətinliklərə gətirəcək. Hər bir kəsə təsir edəcəkdir. Bölgəmizə də, dövlətlərimizə də, hamısına. Buna da heç cürə razı ola bilmirlər. Ancaq Amerika saldırmasa da belə, araşdırdığım araşdırmalara görə İsrail görsə ki, son ayaqda Trump saldırmır, İsrail saldıracaq ki, bu savaş başlasın. Və bu Hürmüz boğazında keçirilən hərbi təlimlərin də bir təsadüfən Amerikan Tomahawk füzələrinin atılması ilə təsadüfən Çin gəmisinə dəyərsə, hərbi gəmisinə və yaxud da Rus hərbi gəmisinə dəyərsə, bu nələrin baş verəcəyini hər üç hegemon dövlət, üçü də nükleer silaha sahibdir. Və bunu da Trump istəmir. Ancaq indi Trump çox acınacaqlı bir vəziyyətdə qalıb, demək olar ki, yəni iki stolun arasında bir işbaqatda, belə desək, Van Damme kimi bir işbaqatda qalıb. İndi sizcə Trump Amerika elitasının və bütün bu Avropa elitasının kirli sifətlərini silmək üçün, İrana və olimpiyadalarda gözünə almaq üçün, qarşısını almaq üçün, İrana ayın 6'sına kimi saldıracaqmı ya yox? Bu sual işarəsindədir. Ancaq bu günləri söhbətlər yekunlaşmalıdır. Çünki ayın 6'sına kimi bu saldırı baş verdisə də bu dediyim olaylar olacaq. Yox, baş vermədisə də bu uzanacaqdır. İranın da saldırıya qarşı cavab verməyi və bölgənin qana döndərməyi qaçılmazdır. Kimsə deməsin ki, bizə nə və yaxud da ki, bizim nəyimizə lazım. Bu belə kommentara yazanlara da buradan deyim ki, sizin ailəniz, uşağınız yoxdurmu? Yəni dövlətimizin gələcəyini fikirləşən yoxdurmu? Gənclərimizin gələcəyini. Bu saldırıdan əgər İran parçalanarsa, böyük bir xaos əmələ gələcək. İranda bir daha dövlət olmayacaqdır. Orada teröristlər, qrupirovkalar, Bəlücistan, Türkistan, Kürdistan, Farsistan, terrorlar, bu Suriye değil. Bu bölgədə 50 il, 100 il bəlkə də dövlətçilik olmayacaq. Heç kim də gəlib orada dövləti qura bilməyəcəkdir. Və oradan gələn axın, qaşqın nə Azərbaycanı qoyur, nə Ermənistan, nə Gürcüstanı. Siz təsəvvürünə yatın, nükleer taktiki silah vurularsa da, oradan gələn köşkünlər və millət, öz millətimiz, qaşqınlar, 10 milyon sərhədləri keçsə, Qafqaz demək olar ki, qalmır. Cənubi Qafqazda bu üç dövlətin üçündən də heç bir qalmır. Geosiyasət genofon dəyişir təmiz. Demografik dəyişiklik əmələ gəlir. Bunun da içində xaos yaranır. Qida qıtlığı, su qıtlığı və hətta petrolun, Hürmüz boğazı bağlanaraq dünyada petrolun bir barelinin 800 dollara qalxması bu gələcəkdə təsəvvür edin ki, gübrə istehsalı da petrollandır, yanacaq enerjisindəndir. Gübrə istehsalının da dayandırılması və ya bahalaşması bu gələcəkdə qida sektoruna təsir eləməklə
qıtlıq və aclıqlara gətirib çıxacaqdır. Və bu xaosu da istəyən qüvvələr var, yəni qlobalistlər var. Bunu etmək istəyənlər var. Çünki Fars Molla rejimi heç cürə razılaşmır ki, hakimiyyəti Peşikana, liberal demokrat bir Peşikana ötürsün və Peşikan parlamental dövlət vasitəsilə dövlətin bütünlüyü saxlasın. Çünki İranın bütünlüyü həm Türkiyəmiz üçün, həm Azərbaycanımız üçün, həm region üçün hamıya lazımdır. Bizim üçün Fars Molla rejimi dəyişə bilər. İstəyirik dəyişsin. Ancaq dövlətin bütünlüyü saxlamaq lazım. Çünki dövlət orada parçalanarsa da, yenə deyirəm, bu İraq deyil, Suriya deyil, Libiya deyil. Bu qonşumuzdur. Çox böyük təhlükələr qarşıda gələ bilər. Və bu son 24 saat, 48 saat ərzində bu danışıqların nəticəsindən çox şey asıdır və Trump'ın qərarının asıdır. Yəni Trump'ı bu işə zorlayanlar zorlayacaqlar. Yəni bu işə məcbur edəcəklər ki, İrana saldırsın. Həm də 50 min ordunun İran ətrafında yığması hər gün milyardlarla dollar Amerika büdcəsinə ziyana gedir. Yəni bu saldırı da qaçılmaz da ola bilsin. Çünki saldırmasa da artıq bu bölgədə, nə Orta Doğuda, nə Qafqazda, nə Türkistan bölgəmizdə Amerikanın hegemonluğuna xətt çəkir üstündən. Ona görə burada çox bir qəliz, mürəkkəb, geosiyasi oyun əmələ gəlibdir. Allah bütün millətimizi, devlətimizi, xalqımızı qorusun. Ondan başqa İranda olan 40 milyon Türk millətimi Allah qorusun. Orada xalqlar, millətlər böyük təhlükə altındadır. Kimlərsə buna yüngül gözlə baxır, ancaq bu çox dəhşətli bir şeydir. Allah heç bir dövlətə, heç bir millətə belə bir savaşlar göstərməsin. Uca Tanrım Türk millətini qorusun və uzatsın. Nə mutlu Türk'üm deyənə. Allah'a emanet olun.